Xırdalanda Kristal Abşeron bir yaşayış kompleksində sizlərə yeni binasında tam təmirli, içi dolu əşyalı, iki otaqlı belə bir gözəl mənzil sizlərə çəkib təqdim edirəm, dəyərli izləyicilər. Gördüyünüz bu mənzil çox, yəni necə deyərlər, bir sveji bir mənzildir həqiqətən. İçi dolu əşyalar və əşyalar hamısı demək olar ki, yəni yenidir. Yəni sadəcə evimizdən paltar yuyan elektronika götürüləcək. İstilik sistemləri kombidir, işlək vəziyyətdədir. Yeni binasıdır və yeni təmirdədir. Gördüyünüz kimi sənəd kupçada çıxarışımız var. Alıb həmən qeydiyyata da düşə bilərsiniz. Binamızın iki müasir Sigma lifti mövcuddur. Yəni bilənlər bilir, bura giriş hissəsidir. Döşəmə metlaqdır, hamam otağıdır və girişdə belə bir boşluqda dolab şkaf yığdırılıbdır, dəyərli izləyicilər. Bu binada qaz, su, işıq daim, nəinki bu bina, Kristal Abşeron 1-də, yəni fasiləsizdir. Burada yerləşir gözəl belə bir yataq otağımız. Yataq otağında da gördüyünüz kimi necə akuratını yataq otağı və mebellər hamısı yığılıbdır və yataq otağımızdan da eyvanımıza çıxış mövcuddur. Binanın yeraltı, yerüstü parkingi mövcuddur. 24 saat kamera mühafizə canlı və kameralar müşahidə olunur. Qiyməti 88 min manatdır. Start qiymətdir, dəyərli izləyicilər. Əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə edə bilərsiniz. Sizlərin də satışda əmlakınız varsa, bizlərə müraciət edə bilərsiniz, dəyərli izləyicilər. Satışda başqa mənzillərimiz də var. Bu günə bu qədər. Sağ olun, salamat qalın.